Oh, Silvia. Çok korkuyorum ya yatağa. Davay, davay. Ha. Biz... İki... Bugünkü oyunumuzun adı nedir? Dingo. Pie Face oyunudur, bəli. Bizə bu oyunda lazımdır birinci növbədə salfetka. Niyə? Çünki hər dəfə məğlub olanın üzünü baba belə o silməli. Mütləq elin eləməlidir bunu, mütləq elin eləməlidir. Okey, elin elədir. Okey, elin. İki təl olmayan. Bax. İndi bu. Deməli, salfetkadan sonra bizə ikinci lazım olan əşya budur gördüyünüz. Və biz, bax, bu şəkildə bu, birinci... Bu ən yaxşısıdır. Ondan otarım. Hə? Və nəhayət... Bu. Bu gördüyünüz qurğu... Five Face oyunu üçün lazım olandır. Burada bu kişi tərəfidir, yox bu qadın tərəfidir və burada gördüyünüz kişi, amma mən başlayıram. Və daha sonra nə lazımdır bizə? Gördüyünüz bu krem. Əsas məsələ budur. Oyunun qaydaları bundan ibarətdir ki, biz bura kremi əlavə eləyirik. Kremini əlavə eləyirik. Bax, ora bax. Kremi bura əlavə eləyirik. Necə eləyirik, hə? Baxın. Krem var belə. Elin başlayır birinci. Okey, elin başlayacaq birinci. Və elin neçə dəfə bunu fırlatmalıdır. Bunu fırladanda kimin bəxtinə düşdü, düşdü. Bir yerdə bu atacaq. Və elin düz 3 dəfə, gördüyünüz kimi 3 dəfə fırlatmalıdır. Çox qorxuram. Yox, baxma. Çox da. Tutma. Yaxşı, tutun sən. Okey. Tutun, aha. Tutun səni. Sən başını çəkəcəksən, mənə deyəcək, hə? Bir, iki, üç. Çox qorxdum. Çox qorxdum. Aha. Kaş az olsun, amma fərq eləmir burada, az çox bilinmir yəni nə vaxt. Yəni 5 ən yaxşısı. Yəni bundan sərf eləyəndir. Deyə bilərik. Və budur. 5! 5! Elin bəxtinə baxın, elin bəxtinə baxın. 5! Və oyun... Yox, oğlan, oğlan, oğlan. Oğlan, oğlan, okey, olsun oğlan. Sən tutun. Aha. Sıxma, sıxma, sıxma. Ali, atam uzundu, ben uzundum. Hələ oyun bitməyib, oyun üç hissədən ibarətdir. Davam edirik. Yox, biraz. Biraz yoxdur, bilmək olmaz. Aha. Buyur. Üç. Fırlat, fırlat. Mən, bax, təzdən mən görürüm. İki. Bir dənə təzdən elə. İki. İki. İkidir, ikidir. Göstərək ki, boy ədalətli olsun. İkidir. Mənim bıcaqla. Sən? Qız, oğlum bu tərəf olmalıdır. Hə. Aha. Çox qorxuram, ne ayaqda? Davay, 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 qoy, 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 keçid ora. Qorxsan, bəs mən adam böylə, bəs mən qorxmuram. Hə, iki dənədir onsuz da, iki dənə. Burada qalıbmış. Məndən sənə yardım görür olsun. Amma çox qorxuram. Davay, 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 getdi, getdi, elin. Ada yox. Yox, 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 olmadı ki da, olmadı ki da, onunla oynamırıq. Aha. Tutmuşam, tutmuşam. Bir, iki. Yes. Yeeey. Ne şirin istiyorsan? Bilmem. İki. İki. Gördüğünüz gibi. Daha yok, o durur yoksa otur.
Bir, iki, iki. İki. Elin. Neler günü iki götürdü? İki. Şuraya indi göre. Göreceğim indi. İkini göre. Her bilmem olmaz. İkide de var. Bir amele tut. Tutmuşam. Korkuram çok. Bu değişen şey. Bunu değişen. Çok korkuram hayatım. Beli budur. Elin büyük kahramanlık göstererek o kremi bütün sifatine yakacak indi. He. Çabuk. Tez. Devam edeyim. Bir. İki. Oh. Oh. Aha. Göreyim ben. Ben oturup da oynayayım. Üç. Ben de değil. Ben oturup oynayayım. He baba. Bizim Azer kekimiz de var burada. Biz burada YouTube'a koyuyoruz ki her mi baksın YouTube'da. Bir. İki. Bəli, bugün məndə heç gətirmir. Bəli, bugünkü Pipes oyunumuz bu qədər. Növbəti Elin. Bugünün qalibi Elindir. Uduzan şeylər belə götürürlər. Gələn səfər ondan baxıb Elin. Yani Elin deyir ki, uduzanlara verilməz bu əslində. Yaxşı. Mənə də bundan verməlidirlər. O özü uduğuna görə hədiyəsini götürür. Sağ ol, millət.